Sure-i Nisa ayə 66 ta 68. Əuzu billah mineşşeytanirracim. Pənah parıq Allaha dərgahdan qovulan şeytanın şərlərindən. Vələv və əcər ənna bidüstü ki biz kətəbna yazaq biz əleyhim onlar üçün əniqtulu o ki öldürün ənfusakum öz nəfsiləzi əvixrucu ya xaric olun min diyarikum öz şəhərləzdən ma fəaluhu əncam verməzlə onu illa qəlilən məcər qəlilun məcər azları minhum o cəmaətdən vələv və əcər ennəhum bidüstü ki onlar fəalu əncam verə lə ma o zadı ki yuəzunə nəsihət olunurlar bihi onun üçün ləkanə hər aynə olar xeyrən ləhum yaxçı olar üçün və əşəd də təsbita və möhkəm səbt olunar. Və iza və zamanı ki ləatəynahum hər aynə veririk biz onlar üçün min lədünna öz yanımızdan əcrən əzima bir böyük padaşı, böyük müzdi və ləhədeynahum və hər aynə hidayət elərik onları siratən müstəqima düz yola. Sədəqəllahul əliyyul əzim.